Buyurun. Mən də Türkiyədən qayıtmışam, Xalq Cəbhəsindən çıxmışam. Heydər Əliyev mənə dəfələrlə sifariş göndərib ki, mənlə görüşmək istəyir. Heydər Əliyevlə mənim aramda ay yarım fasiləsiz görüş olub. Bu sözləri Milli Azadlıq Hərəkatının liderlərindən Nemət Pənahlı Kanal 13-ə müsahibəsi zamanı deyib. Mərhum prezidentlə əlaqələri barədə sualları cavablandıran Nemət Pənahlı ilginc nüanslara toxunub. Mənlə görüşmək istəyir. Mən də uzun tərəddüddən sonra qərara gəlmişəm ki, gedim görüşüm. Qərara gəlmişəm ki, gedim görüşüm. Təkrar edirəm. O vaxtda mənim adım bağlandı Heydər Əliyevlə, ona görə də mən bu mənada görüşmək istəmirdim. Uzun tərəddüddən sonra getmişəm Heydər Əliyevlə görüşmüşəm. Heydər Əliyevin ilk görüşümüz 18 saat çəkibdir. 18 saat? Bəli. Ondan sonra gecə saat 3-ə qədər, 4-ə qədər bizim görüşümüz olubdur. Növbəti görüş, eşidin mənə. Buyur, buyur. Növbəti görüşə ay yarım, ay yarım Heydər Əliyevlə mənim aramda söhbət olur. Ay yarım, fasiləsiz. İndi mən bu ay yarım görüşü necə burada sizə izah edeyim? Görüşün ümumi mahiyyətini deyirəm ki, Heydər Əliyev o vaxt Komünist Partiyasının üzvü idi. Düzdür, vəzifədən çıxsa da, vəzifədən kənarlaşdırsa da, Sovet İmperiyası ona qarşı repressiya təşkil etsə də ancaq Komünist Partiyasının üzvü idi. Və Heydər Əliyevin mənə əməkdaşlığını təklifini, əməkdaşlıq təklif edib qısa deyirəm. Ancaq bu, mən də ona bildirmişəm ki, necə ki Heydər Əliyev Komünist Partiyasının üzvüdür, necə ki Heydər Əliyevin Komünist Partiyası cibindədir, mənim Heydər Əliyevlə heç bir əməkdaşlığım mümkün deyil. Və bildirmişəm ki, sən mənə müraciət edirsən, mən daha ki, sizə də hansısa formada müdafiə etmişəm o vırlananda. Ancaq mən bütün imkanlarımla sizə qarşı olacam. Siz partiya biletini cibinizdə gəzdirdiyiniz anda. Və təklif etmişəm ki, demişəm, burada iki cəbhə var. Biri Komünist Partiyası, Sovet İmperiyası, biri də Milli Azadlıq Hərəkatı. Siz üçüncü cəbhə yarada bilməzsiniz. Siz ya bu tərəfdən çıxış eləməlisiniz, ya o tərəfdən çıxış eləməlisiniz. Siz o tərəfdən istəsəz də başda Qarabasov, yerdə Ayazın Təllimovla istəsəz də sizi qəbul eləmir. Sizin başqa variantınız yoxdur. Siz Milli Azadlıq Hərəkatından çıxış etməlisiniz, dəstək edəməlisiniz. Və o dövrdə bugün asan görüşə bilər.